Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar, illərlə əziyyət çəkmək olar. Azərbaycanlıların ürəkləri gərək daimi Azərbaycanın ürəyi ilə vursun. Nəbzi hər bir kəsin gərək Azərbaycanın nəbzi ilə vursun. Öz ana vətəni haqqında düşünsün. Azərbaycanlıların müstəqil devləti var. Azərbaycan Respublikası. Azərbaycanlılar üçün bir ana vətən var. Bu müqəddəs Azərbaycan torpağı. Demək, harda olursan ol, harda yaşayırsan yaşa. Amma Azərbaycan haqqında düşünməlisən. Azərbaycanın müstəqilliyi haqqında düşünməlisən. Azərbaycanın ərazi bütövlüyü haqqında düşünməlisən. Azərbaycan xalqının bugünü gələcəyi haqqında düşünməlisən. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Qoy şairlərimiz qurulmasın. Qoy ağaçlarımız kəsilməsin. Qoy şirağımız sönməsin. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan azad ol. Eşq olsun Azərbaycan xalqına. Yaşasın sarsılmaz, əbədi, müstəqil Azərbaycan. Müstəqillik ən böyük sərvətimizdir, ən böyük nemətimizdir, ən böyük xoşbəxtliyimizdir. Azərbaycan müstəqilliyi əbədidir.